Azərbaycan bugün dünyaya neft ölkəsi kimi tanınır, qaz ölkəsi kimi. Bu, Azərbaycan xalqının vətəndaşları törməsizliyidir. Bugün biz qazımızla, neftimizlə tanınırıq, şəxsiyyətlərimizlə tanınmırıq, alimlərimizlə tanınmırıq. İnsan, o kapitalı insan üzərinə qoymaq lazımdır. Bu xalqın potensialı var, bu xalqın gələcəyi var, şəxsiyyətləri var. Onları yetişdirmək lazımdır. Ona görə ya xalqa şəxsiyyət verəsən, təhsildə rüşvəti yığışdırasan ki, oradan sən inkişaf geçsin də. Yoxsa gözünü açandan uşaq bağçadan rüşvət görür, ali məktəbləri bitirənə qədər. Nə Nobel mükafatı laureatı çıxmaz ki, nə ziyalı çıxmaz ki, alim çıxmaz ki. Çox çətindir belə bir vəziyyətdə alimlər çıxar. Şərait mümbüt deyil. Amma dediyimiz şərtlər əməl olursa, kapital insan üzərində qoyulsa, insan yetişdirilsə, sağlam insanlar, sağlam düşüncəli insanlar yetişdirilsə, gələcəyimiz ümid verici olar, gələcəyimiz xoşbəxt olar. O övladlarımız qeybi yox, biz bu günü görmürük. Amma vəzifəmiz budur ki, gələcək nəsil üçün o şəraiti quraq. Biz ağrı acı içində olaq, eybi yox, gələcək nəsil qoy ağrı acı içində olmasın. Qoy gələcəkdə Azərbaycanı neft ölkəsi kimi tanımasınlar, şəxsiyyətlər ölkəsi kimi tanısınlar.